Lənkəran rayonunun Rvo kəndi ərazisində intihar hadisəsi qeydə alınıb. Belə ki, Lerik rayonunun Hamarmeşə kənd sakini 1997-ci il təvəllüdlü Kərimov Rəşad Ramizoğlu meşə ərazisində intihar edib. Yaxınlarının verdiyi məlumata görə Rəşad bank əməkdaşı olub və heç kimsə ilə arasında düşmənçilik və şəxsi ədavət olmayıb. Meyit Lənkəran rayon Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Şöbəsinin Lənkəran rayon filialına verilib. Meyit müayinə olunduqdan sonra aidiyyəti üzrə təhvil verilib. Hazırda faktla bağlı Lənkəran rayon prokurorluğunda cinayət işi başladılıb, araşdırmalar aparılır.